Salam değerli Xural izleyicileri. Müsahibimiz Azərbaycan Xalq Partiyasının sədri, sabiq başnazir Pənah Hüseyin ile gündem müzakirə etməyə çalışacaq. Müsahibəyə keçməzdən əvvəl xatırladım ki, verilişimiz ərəfəsində səsləndirilən məlumatlar haqqında daha ətraflı xural.com saytından öyrənə bilərsiniz. Xuralın TikTok, Facebook, Instagram, Telegram səhifələrini Xural TV-nin YouTube kanalında izləməyi, bəyənib paylaşmağı unutmayın. Hoş gördük Pənah Bey. Hoş gördük. Vaxtından 15 dəqiqə sonra başlamalı olduq. Bunda müəyyən səbəblər var. Günahməndir yani. Gəlin ki, o mövzulara gələr. Ama ki, bir səbəblər var ki, ciddi bir məsələdir. Ona görə onunla bağlı açıqlama verdim. Ümumiyyətlə, sizin rastlaşdığınız həmin bu hadisə ilə bağlı bizə dəfələrlə müraciətlər olur, şikayətlər olur. Və istəyərdim ki, bu barədə danışaq. Yəni, əvvəl gecikməyim səbəbini deyim, sonra bəli, ümumi bəli. Geçərək. Yəni, mən əvvəla... Kuralın hörmətli dinləyicilərindən üzr istəyirəm, çünki saat 1-ə söz vermişdim. Adətən mən sözümə xilas çıxmağı heç sevmirəm yani və İlqar bəylə də dünən biz danışmışdıq. Amma bugün bir mənim həm indi vəziyyət elədir ki, insanlar bir bu və ya digər problemə rastlaşanda, o cümlə hüquqi problemlərin, hüquq mühafizə orqanlarının yox, həm də ya yaxınlarının, ya bir siyasi partiyasınsa, öz siyasi partiya rəhbərlərinin, ayrı-ayrı QT-lərin, mətbuatın üstünə gedirlər. Çox qəribə bir vəziyyət yaranıb və açıqçası, yəni, mən ümumiyyətlə yəqin belə sizin studiyada da dəfirlərlə bu olub, Əvəz bəylə də bizim çoxlu söhbətlərimiz və diskussiyalarımız olub, deyirsən, həddindən artıq dövlət orqanlarına etimad təbliğ edirsən ya özündən nümayiş etdirirsən, amma insanların bu etimadsızlığının bir səbəbi var. Demək, hələlik ümumi şəkildə mən deyəcəm, yəni bu aydın olsun. Yəni bir-iki gündür ki, tam belə bir heç alıma məlum olur ki, bu məsələlər geniş yayılıbmış, yəni o dərəcədə geniş yayılıb ki, hətta artıq bu məsələ ətrafında siyasi qərarların qəbulləməsinə lazım gəlib, söhbət mənzil məsələsindən gedir. Mənim bir həm mənə yaxın olan, həm də demək, bizim partiyanın üzvlərindən biri səslənəndə adi görünə bilər, mənzil dərəcə uzluğu ilə rastlaşıbdır. İlkim deyilənə görə, yəni hələlik çünki məlum deyil məsələ, saxta sənədlər ona 70 min manat ev mənzil satıblar və maraqlı cəhət bu deyil. Maraqlı cəhət odur ki, məsələ üzə çıxan kimi, hələ bu məsələnin olub-olunması da hələ çox müəmmalı bir məsələdir, amma o başqa bir cəhətdir. Şikayət olunub demək polisə may ayının ötən ayı, yəni ayın təxminən 9-u ya 10-u, yəni o ikinci 10 günün əvvəllərində ya ilə başlanğıcında və 34-cü polis bölməsinə demək şikayət olunubdur. Sonra da İş hətta müşəkkil cinayətkarlar qarşı mübarizə idarəsinə. Zərər çəkənlər polisə müraciət edir. Hələ baxma, yox, yəni, bəli, bəli, eləyiblər. Maraqlı deyil. Deməli, bu polisdə axtarışda ola-ola, iş gedə-gedə, yəni bu iş araşdırıla-araşdırıla, iki dənə də başqa cinayət edirlər. Eyni adamlar. Yəni, çəkinmirlər. Yox, təsəvvür edirsiniz, yəni... Əminlik var da, çox belə bir... Mən inanmadım əvvəl sizin doğrusu bu məsələyə inanmadım. Bu son günlər bilirsiniz, bu çoxlu materiallar gedir bizim bu... Hətta az qala bəzən elə günlər olur ki, Qarabağ məsələsidir, ya Türkiyə seçkiləridir və yaxud dünyada Ukrayna-Rusiya demək müharibəsidir, Azərbaycanda demək reformlar məsələsidir, gözlənilən referendum və demək bununla əlaqədar olan məsələlər, siyasi pozisiya məsələsi qalıb kölgədə, məlum olur ki, demək açıq aydın ölkədə bir bu tipli cinayətlər toyğam eləyir və bunun da necə deyirlər, qarşısı alınmır. İndi mənlə sizlər verilişdən qabaq deyəndə ki, niyə gecikmişəm? Hörmətli bizim bu sizin əməkdaş yəni və bizim də dostumuz İlqar bəy dedi ki, 2000 nəfər dalladıblar. 2000 nəfər bir işdə. Ama yine de bu mesele həddindən artık bir daha təkrar edilir, bu çok ciddi bir dikkat edilməlidir. Mən özüm təkrar edilir, bu işin içinde olacak ki, necə ola bilər ki, təsəvvür edirsiniz? İş təhqiqat aparılır, müstəqil cinayətkarlığa qarşı mübarizə idarəsində. Bir səfirlərimizə Əzimov familiyalı bir demək, əməkdaşın demək, onun icraatındadır. 34-cü polis bölməsində. Ondan sonra eyni adamlar iki başqa yerində eyni cinayətləri eləyirlər. Yani ona görə də, yani, bu məsələ ilə bağlı demək, mənə də müraciət eləmişdilər və mən də çox belə əvvəl inanmadım, sonra bir işin yerinə çatdım, sözüm doğrusu elə demək, verilişdən sonra da müraciət eləyəcəm. Yəni o işləm məşğul olmağa çalışsam, mənim özüm maraqlandırdı. Çünki ilkin etapda elə belə sadə dərəcəli hadisələr deyilər. Məlum olur ki, bu cür cinayətləri himayə olmadan eləmək mümkün deyil. Mümkün deyil. Çünki məlum oldu ki, 16-17 ildir o iş ilə bağlı ümumi cinayətlər silsiləsi davam edir, dizilər davam edir və s.
Ona görə yani bu məsələ oldu və demək siz də yəni elə veriliş başlaya dediniz ki, dünən misal gətirdiniz də. Dünən bütün respublikada bu rezonans doğuran son dövrdə hadisələr tərtər işi ilə bir yanaşı bir işdə vardı bu Tovuzda olan cinayət işi ilə bağlı və demək onun qohumlarının və o kəndin bir qrup demək sakininin səyi ilə bu məsələ bir təxminən xeyl müddətli ölkə ictimaiyyətinin diqqətində. Dünən nəhayət ki ona məhkəmə qərarı oldu, 18 il deyəsən iş oxundu, amma yenə də müəmmalar və orada qaranlıqlar aşkara çıxmadı və insanlara inandırıcı şəkildə, yəni ölkə ictimaiyyətinin müəyyən bir hissəsinin, əhəmiyyətli bir hissəsinin məişət hadisəsi, ölüm hadisəsi, qətl hadisəsi olsa da çox ciddi bir artıq ictimailəşmiş və prinsip etibarilə ictimai münasibətləri xarakterizləyən bir hadisələrdən, bu tip hadisələrdən birinə hər halda mən dünən və bu gün mənə də rast gəldim materiallarda inandırıcı görünən, bunu izləyən heç olmasa jurnalistləri qismən inandırıcı şəkildə belə dillər belə bir hökm ola bilməz. Mən bilmirəm yəni və hökmü də nə dərəcədə olub-olması barədə sözün doğrusu mənim özümün o işlə tanış olmamış və yaxud ixtisaslı hüquqşünasların və s. şərhləri və s. olmadan mən biraz meyilli deyiləm dərhal onu biraz skeptik baxıram deyilənlərə də yəni əksinə. Amma bir daha təkrar edirəm, hamı deyir ki, bu şəkildə ola bilməz, bunun da arxasında kimlərsə var. Bir 3-4 generalın və s. hətta adı şəkildə və ilaxır. Yəni bu tipli hadisələrə həqiqətən bir siyasi bir mövqe bildirilib, bu məsələlərə aydınlıq gətirilməsi çox ciddi bir şəkildə ölkənin qarşısında duran məsələlərdən biridir. Hə, biz müharibə içərisindəyik, bildik, beynəlxalq proseslərin içərisindəyik, beynəlxalq proseslərin subyektinə çevrilmək prosesləri gedir. Azərbaycanı biz dünya üçün və ətraf üçün, ölkələr üçün cəlb edici bir ölkəyə çevrilmək istəyir. Xeyr düşmənlərimiz var, təkcə Ermənistan yox. Həm regionundan, həm regionundan kənar bu məsələlərin içərisində çarpışırkən təşkil edirəm, insanı deyir, içindən belə şeylər olur, hər bir cəmiyyəti və s. Və bunlara, demək, bu sahədə bir düzgün qayda qanunun yaradılması və insanların etimad bəsləməsi olduqca, demək, mühüm əhəmiyyətim var. Bir daha təkrar edirəm, əyani şəkildə elə bu xurağa gəlməklə bağlı da, demək, gecikməyim də bununla bağlı olduğuna görə elə verilişdə bununla açdıq, yəni. Bir daha təkrar edirəm. Mənlə gəlir ki, bu cür məsələləri biz də diqqətdə saxlamalıyıq. Söhbət siyasi partilərdən gedir. Son dövrdə, demək, Məlahət xanım sizi də öz üzünüzə götürməyin, amma bir çox yerlərdə gedirsən və biz siyasi partiya, siyasətçiləri və siyasi partiya, o cümlədən nümayəndələrini beynəlxalq şərçi kimi adətən danışdırırlar. Və yəni bizə hörmətli bizim politoloqlar var, beynəlxalq şəxslər var. Son dövrdə bir xeyli çoxalıblar, həm də sayı da çoxalıbdır. Yeni-yeni gənclər, orta nəsil və yaşlı bizim alimlərimiz və s. danışır. Siyasi partiyalar, siyasətçilər mənimlə gəlir ki, bu cür məsələlərdə diqqətdən kənarda qoymalı deyil. Özümə də bu tənqidi aid edirəm. Digərlərini də bildirirəm ki, ölkənin insanı, vətəndaşı düşündürən məsələlər barədə, o problemlər barədə, yəni mövqelər ortağa qoyulması, şərhə və ixtisaslı izahatları və s. təbii ki, hər bir sahənin öz mütəxəssisi bilirsə yaxşıdır, amma artıq o ictimai münasibətlərin bu şəkildə, qabarıq bir şəkildə üzə çıxan məsələlərinə mənə gəlir ki, demək, diqqət yetirmək lazımdır. Mən təşəkkür edirəm, elə verilişi bundan başlasın. Və çox maraqlıdır ki, məsələn, insanlarımız da dəfələrlə dönə-dönə deyirlər ki, bizdə Azərbaycanda müxalifət niyə filan məsələyə mövqeyini bildirmir? Yəni, ölkənin daxilində baş verən məsələlərlə bağlı deyirlər ki, məsələn, müxalifət nə üçün öz mövqeyini ortaya qoymur? O baxımdan düz deyirsiniz, mütləq şəkildə müxalifət partiyaları öz fikirlərini bildirməlidirlər bu və ya digər məsələləri. Bayaqlara toxundunuz ev məsələsinə və ardınca da dediniz ki, inanılası deyil ki, məsələn, həmin qrupların arxasında himayədarları olmasın. Siz eləyin ki, məsələn, bu hüquqi məsələdir də, yəni bunlar qanunlu şəkildə necə o dələduzluğa qanunlu don geyindirməlidirlər. Və bizdə olan məlumata görə hər hansı bir ad altında MMC-lər yaradılır, şirkətlər yaradılır və həmin o satışı təşkil edirlər, mənzillərin satışını təşkil edirlər. Pullar yığılandan sonra həmin o MMC öz adını dəyişir. Siz danışırsınız, mən rast gəldim, işlə sxema belədir. Əvvəl bir etalon firması olub, etalon MTK, sonra da bir Əziz bəy nə Adətən belə eləyirlər. MMC-lər adı ilə. Amma burada sual yaranır. Vətəndaş nəzarət eləyə bilməz. Axı ki, bu MMC nə üçün bağlandı? Nə üçün onun yerinə başqa bir MMC yarandı? Məlahət xanım, mən bu özümün belə işlərlə mənə o qədər məşğul deyiləm və mənim üçün belə qədər belə yenilik idi. Məsələ burasındadır ki, bu işin içində notarius da var. Bəli. 46-dır ya 36 nömrəli bir notarius da. Vətəndaş kimə inansın? Vətəndaş notariusa inanır, yəni çox ki, yəqin notarius yoxlayar. Kimə inansın? Təsəvvür edirsiniz şəhərin ən mərkəzində. Dövlət Ədliyyə Nazirliyinin notarial yəni idarəsinə tabe olan notariusda iş aparılır. Vallahi mən hələ də sözün doğrusu belə çox şeylər görmüşük biz, yəni dələduzluqların şahidi olmuşuq. Dələduzluq da, cinayətlər də və s. də. Amma mən özüm də müəttəl qalıram, təkrar edirəm ki, mən şeyə sual verirəm. O mənə müraciət edən şəxsə ki, yaxşı siz həm öz ali təhsillidir və durum deyim ki, belə tam belə
hadisələrdən məlum olsun. Deyir ki, biz ən çox onun Ədliyyə Nazirliyinin notarial idarəsi baxır. Onlar adətən yoxlayırlar, baxırlar, mütəxəssislər. Görürsünüz, saxta şey mən deyir. Əgər himayədarlıq eləməsələr, qanunsuz şeylərə nə üçün təsdiqləsin ki, notarius? Heç bir araşdı. Yəni, bunların bir himayədarı var ki, bunlara icazə verirlər, o cür qanunsuzluqları eləyirlər. Ortada zərər çəkən qismində yenə də vətəndaş Sonra bizim olur. Bu hörmətli vəkillərdən biri ilə müqavilə bağlanıb bu işdə, Mir İsmail Hadi, o çoxdan, yəni siz də adını eşitməmiş olmaz, bizim işlərdə mənim də vəkilim olub vaxtı ilə. Hətta o da, o, iş, o sahəcə ən ciddi mütəxəssislərdən biridir, yuxşunaslardan biridir, təcrübəsi də çoxdur bu cür məsələlərdə. O mənə dedi ki, ümumiyyətlə bu şeylərə biz belə çox rast gəlmişik, amma bu sxema ki var, indi dediyimiz sxemalarda burada söhbət, əgər onun dediyi, onun sezdiyidirsə, söhbət 10 milyonlarla belə deyək ki, adi bir kimsə küçədən gəlib, kimsə aldatıb məsələsi deyil və davam edir, çox maraqlıdır, davam edir. Və davam edir. Davam edirsə, şikayətlər ola. Məlum olur ki, yüzlərlə insanın şikayəti var. Deməli, bunu yenə təkrarlayıram, himayə məsələsi. Arxasında himayədarlar var. Mafiya. Açıq, aydın bu cür məsələ artıq mafiyalaşır. Mafiya dövlətinə çevrilir. Dövlət deməyək, amma... Çünki bu adamların... Yox, mafiya dövləti deməyək, yox. Biraz o çox ciddi bir şeydir. Amma mənə elə gəlir ki, belə açıq, aydın mafiyaların tuyğan elədiyi bir məsələ ilə rastlaşıq. Mən bir daha təkrar edirəm, insan özü rast gəlməyəndə, bu cür işlərlə rastlaşmayanda. İnanmırsınız, siz adətən həmişə pozitivsiniz. Biz mən skriptik baxıram bu şeylərə, açıqçası, hə. Ondan belə görünür, yəni vəziyyət belə. Bilirsiniz, mən bu çox bir, demək, mən bilən o məsələnin əslində başqa bir ifadəsi də var, amma mən dünən elə bu hüquq bürosunda, yox, bugün hətta, bugün, hüquq bürosunda olarsam, maraqlı bir şey rast gəldim, Heydər Əliyevin şəkli idi, altından da ona istinadən. Amma məncə o fikir ümumiyyətlə, yəni bu fikirdir ki, dövlət o vaxt zəifləyir ki, cinayətkar cəzası qalır və günahsız cəza alır. O məncə geniş yayılmış bir əsrində qədər, amma mən gördüm orada istat... Onunla aldadılar da bizi, o şüarlarla aldadılar. Yəni, yox, sonra nədən gedir? Yəni, həqiqətən də, indi baxıb dönən ki, o məhkəmə hadisəsi. Bir daha təkrar edirəm, bütün insanların kilitləndiyi, yəni ictimai nəzarətdə olan işlər olur. Və o işlərdə mənə elə gəlir ki, inandırıcılıq amili o qədər vacibdir ki, dövlətin təhlükəsizliyi və möhkəmliyi üçün. Elə o məsələyə toxunmaq istəyirəm, Pənah bəy. Məsələn, Dadaş İmanov, o hakim olubdur həmin məsələdə. Mən təsəvvür eləyə bilmirəm ki, o nə qədər böyük cinayət törədibdir. Siz təsəvvür eləyin ki, vətəndaşın məhkəmələrə inamı azalır. Azaldı, yoxdur, artıq. Yox, onsuz da məhkəmələrə inam. Mən bu Zahid Orucun Sosial Tədqiqatlar Mərkəzi rəhbərliyə edir. Sosial Tədqiqatlar Mərkəzlərini izləyirəm mən. Demək. Hər halda o, rəsmi... O, müsbət rəy verər. Yox, yox. Ən aşağı etimada malik olan, demək, orqan, dövlət orqanı məhkəmələrdir. İctimai həyat dayan, rəsmən. Onda aferin ən azından, geç olmasa həqiqətən çıxdı. Ən aşağı, ondan sonra parlament gəlir. Hə. O da maraqlıdır. Yəni, maraqlıdır. Çox maraqlıdır. Amma hər bir halda Nərmin işi məsələsi, təkcə söhbət burada necə deyirlər, İlkin Süleymanovun 18 il azadlıqdan məhrum olunması və yaxud günahsız yerə azadlıqdan məhrum olunması deyil. Həm də başqa bir məqam var, Pənah bəy. O məqama mütləq toxunmaq lazımdır. Cəmiyyət olaraq sorğular keçirtdik. Bütün kanallar, YouTube kanallarında sorğular keçirtdik. Hətta elə sorğular var ki, 50 mini, 100 mini keçir. Və həmin sorğularda sual qoyulmuşdu ki, Nərmin işində İlkin Süleymanovu günahkar bilirsinizmi? Siz inanırsınız ki, 92-93% günahsız deyil deyə imza atdılar. Burada birisi nə maraqlıdır? Birisi də bizdə qanunda var, məcəllədə də var, Andılar Məhkəməsi, amma hələ icra olmuyor. Andılar Məhkəməsi bizdə yoxdur. Var qanunda, prosedural məcəllədə də var. Amma Andılar Məhkəməsi, belə çıxır ki, demək, Andılar Məhkəməsi olsa ona bəraz verər, deyiləm, sizin əgər sorğu demək, bunu bilə-bilə, bu sorğular da tirajlanır, deyilir və s. Tirajlanır, bəli, cəmiyyət deyilir. Hakimin üzərində nə qədər böyük, hakimin və təhqiqatı o işi aparmış, o işin istintaqını aparmış, sonra məhkəmə istintaqında indi təbii ki, hakim üzərinə nə qədər möhkəm bir məsuliyyət düşür ki, yuxarıda da qeyd edilir ki, hətta rəsmi sorğuların da göstərdiyi kimi ən aşağı reyting məhkəmələrindir ölkədə, etimad reytinginə söhbət gedir. Onlar necə yanaşmalıdır? Çalışmalıdır ki, o tam şəffaf keçsin, tam inandırıcı olsun, bütün o nüanslarına qədər araşdırılsın, bütün detallar sübutlar və ictimaiyyət tətmin olunsun ki, hə, bu ədalətli bir qərar çıxdı. İndi siz, mən bilmirdim heç bu dərəcədə ki, bu cür ictimai sorğular keçirilib. Cəmiyyətin bu
İşin içində haqlı ya haqsız bu soran məsələsidir. İctimaiyyət deməli neçə faiz təxminən deyir ki? Və izləyənlər var. 92-93% elədiyi bir işi. Siz təsəvvür edin ki, söhbət təkcə onda deyil, Pənah bəy. Mən nəyə gətirmək istəyirəm məsələni? Nərimin cinayətini törədənlər azadlıqdadır. Və heç kəs garansiya verir. Mən o cür indi hökmün verilməsi ki, təsəvvür edin ki, nə qədər böyük təhlükə var. Məsələn, cəmiyyət üçün siz izləmisiniz bir çox bu söhbəti qənaətli olanlar da əvvəldən istintaq dövründən bunu izləyibdi, sonra çıxış eləyiblər. Mən bilirəm, krala da gəlmişlər o məsələlə bağlı insanlar. Dəfələrlə gəliblər. Dəlillər qoyurlar, sübutlar qoyurlar. Açıqçası mən sizə deyim, mən o cür ifadə eləyə bilmərəm ki, kimdir cinayət törədən. Mən məsələn, amma insanlar onları dinləyərək bu qənaətə gəlir. Görün, yəni bu ictimai rəyin nə düşünməməsi, ictimai rəy hətta düşünsə də həqiqət ortalığa çıxmalıdır. O heç, onun, yəni biz 100% onun tərəfi. Lakin heç belə vecin almamaq ictimai rəy. İnsanlar bu məhkəmə haqqında, hakim haqqında, qərar haqqında nə düşünürü tam bir laqeydlik göstərməyin özü mən çox dəhşətli bir bəla. Mən o ifadəni heç işlətmək istəmirəm, amma məcburam, o içindən gələn bir şeydir. İctimai rəyə tüpürmək deməkdir, Pənah bəy. Heç kəs sayı almamaq deməkdir. Siz necə bu cinayətin, o kiminsə 3 nəfərin, 5 nəfərin, indi deyirlər 3 generalın adı keçir, 5 nəfər vəzifəlinin adı keçir, onlara səbəb, onların şəxsinə, fərdinə səbəb, siz dövlətin təməl daşlarını təhlükə altında. Mən bir qədər də təəccüblənirəm, çünki bu, nə üçün? Bu yaxınlarda bilirsiniz ki, bu Ali Məhkəmənin sədri səfirlənməsi tamamilə kənardan, heç vaxt məhkəmə sistemində işləməmiş bir... Bəli, Kənd Təsərrüfatı Nazirliyinin... Yox, hüquqşünas deyir. Söhbət indi nə nazir olub olmasından getmir, Nəlat Hanım. Valla, hüquqşünas deyir, ilə əvvəldə... Yox, yox, icazə verin, mən öz fikrimi deyim. Buyurun, yani, bəlkə siz də bəlkə razılaşdınız, ya razılaşmasanız sizin də dinləyərik. Sözün doğrusu, çox az adam o məsələyə, bax, siz də görürsünüz, negativ yanaşırsınız. Mən belə düşündüm ki, və dedim ki, hətta biz burada hörmətli indi görünmür efirdə, amma ekrana görünmür, amma bizim dostumuz buradadır və daim belə məsələlərdə müzakirə edirik kuralın redaksiyasında, təkcə elə efirdə və ekranda görünən şəkildən söhbət getmir. Demək, söhbət ondan gedir ki, çox az adamlardan idim ki mən, hətta burada mən dedim ki, bu daha yaxşıdır, niyə? Ona görə ki, bu bayaq yuxarıda dediyimiz kimi ictimai fikirdə mafiyalaşmış bir qapalı struktur kimi olan məsələyə kənarda adam gətirilir ki, biz, mən yani, biz yox, mən deyəm, mən şəxsən dedim ki, burada bir təmizlik aparsın. Burada, çünki bu insanlarla bağlı olan, o sistemdə işləmiş, onlarla dost olmuş, yemiş, içmiş və müxtəlif işlər görmüş insanın birdən bir həqiqətən gəlib, o cür qapalı sistemləri dağıtması çətindir. Adətən bu işlərən bir üsullardan biridir ki, tamamilə kənarda o sistemə daxil olmayan, o insanlarla münasibəti ümumiyyətlə olmayan şəxsi gətirirsən ki, o sistemi bir reform eləsin, dağıtsın. O, mənfi cəhətlər. Bunun çox hasab bir variantı var ki, onunla da eləmək olur. Yox, indi mən o zahir mütəxəssis deyiləm, elə düşündük. Və mən indi təəccüb, niyə təəccüblənirəm? İndi bu Ali Məhkəmənin sədri gəlib. İndi Ali Məhkəmənin hər halda məhkəmələrə bir, bilirəm, indi qanunvericiliyi biz hamımız bilirik ki, əslində birbaşa təbii ki, orada iyarxiyyə hakim müstəqildir, dırnaq arasına almaq lazım gəlir. Ali Məhkəmənin sədrindən tutmuş, hətta siyasi rəhbərlikdən tutmuş, kim olur olsun, öz vicdanını və qanunu əsas götürür. Məcəlliyə görə demək əsasda. Yəni mən demirəm ki, yuxarıdan götürüb zəng eləsin Ali Məhkəmənin sədri ki, filan hakimə ki, sən filan ki, belə qoyur. Olmaz, razıyıq. Lakin bu məhkəmənin sədri ora gələndə hamımız belə hesab edir ki, bir yığışdıracaq özünü insanlar. Bu cür məsələlərə, çünki diqqət mərkəzində daxil yuxarıda bayaqdan bir neçə demişik, bu nərmin iş kimi məsələlər. Bu məsələlərdə məhkəmənin qarşısında o artıq Ali Məhkəmənin səlahiyyətində olan məsələdir ki, məsələ olacaq ki, bax, inandırıcı olsun, şəffaf olsun, insan və insanlar buna tam şəkildə ədalətli burada mühakimənin getməsinə bir inam əldə eləsin ki, məhkəmənin nüfuzu ölkədə qalsın, eləmi? Çox təəssüf edirəm, yəni bir daha təşəkkür edirəm, baxın, siz deyirsiniz, mən də təəccüblənirəm sözündə olsun ki, bu işdir, tərtər işidir və digər başqa işlərdir. Ki, diqqət mərkəzinə gəlibdir son illərdə, həm də mətbuatın, brokerlərin, müxtəlif internet televizorların və s. nəticəsi və yaxud o işin içində olan insanların özlərinin və yaxud yaxınlarının, qohumlarının fəaliyyəti nəticəsində bu cür işləri bu cür başlı-başına buraxmaq və nəticədə də məsələn sizin kimi təcrübəli bir hətta jurnalist o qənaətdədir ki, və bu məsələni bilirsiniz, mən bilirəm, izləmişsiniz. Özür də Milayət xanım hüquqşünas həm də hüquq məsələsi bəli, tarifdir. Yəni bu bəzən hüquqdan danışanda elə düşünməsinlər də ki, məsələn bizlə burada hamı mütəxəssisdir. Hətta Milayət xanım da o qənaət yaranıb ki, tam elə siz bir hökm çıxıb. Görün, yüzlərlə, minlərlə, on minlərlə insanda bu cür qənaət olub. Məncə bu məsələ yenidən diqqətə götürülməlidir. Bu məsələnin hələ demək, apellyasiya mərhələsi var, kassasiya mərhələsi var və s. Həqiqətən bu məsələyə ciddi bir şəkildə demək, cəmiyyətin vicdanını ağrıdan
o məsələlərdən xilas edəcək bir aydınlığı gətirməlidir. Və əsas odur ki, təkrar edirəm, günahsız adamlar həqiqətən cəzalanmasın və cəzalandırma olan adamlar da kənarda qalmasın. Heydər Əliyevin dediyi kimi təməl daşlarına, dövlətin təməlinə dövlət, ziyan vuracaq. Orada mən oxuduğum statı deyir ki, yəni dövləti dövlət onda zəifləyir. Təbii ki, zəifləyər. Və çox maraqlıdır ki, məsələn, siz bayaqları toxundunuz ki, elə bir sistemdən, o məhkəmə sisteminə gətirilir ki, adam orada təmizləmə işləri aparsın. Mən razıyam sizinlə. Pozitiv mənada, müsbət mənada. Kim istəmir ki? Valla, İnam Kərimov desin ki, mətbuat olaraq mənə dəstək verin. Mən burada yenilik eləmək istəyirəm, şəffaflığı təmin eləmək istəyirəm. Biz ona dəstək olarıq, Pənah bəy. Biz nəyi istəyirik ki? Biz istəyirik ki, dövlətimiz güclü olsun. Biz istəyirik ki, 5-3 məmura görə dövlətimiz zəifləməsin. Biz onu istəyirik, biz ona görə çalışırıq. Orada ittihamçı kim çıxış edir? İttiham tərəfini kim? Prokuror, bilmirəm valla, prokurorun adını çəkməyiblər, amma hakim Dadaş İmanovdur. Və çox, necə deyərlər, mən bu məsələdən bir, necə deyərlər, bir işarə gördüm ki, Əvəz Bəyin məhkəməsində də mümkündür ki, axıra qədər nə cür gəldi, getsin, axırda yenə də siyasi sifarişlə qərar verilsin. Məsələ nədir? İndi maraqlı nədir? Əvəz Bəyin məsələsi hamımız bilirik ki, Əvəzin peşə fəaliyyəti ilə bağlıdır Əvəz Bəy. Yəni, onun o müxtəlif korrupsiya mövzusunda, yox mən deyim, korrupsiya mövzusunda çıxışları, ayrı-ayrı məmurlar barədə tənqidi çıxışlarıdır, özünün televiziya, internet televiziyalarının efir müstəqil yurdunda mübarizəsidir. Yəni biz bir Əvəz Bəyin siyasi sifariş olması bu aydın. Amma bu məsələlərdə... Mən deyim sizə, Pənah bəy, məsələn, siz nə qədər eşitmişsiniz ki, o deyir, qatı açılmayan cinayətlər olub mu? İtib üstündən keçib gedib, heç kəsində əhəmiyyət verməyib, düzdür mü? Nərmin işi məsələsində məsələ ictimailəşdi. İctimailəşəndən sonra prezidentə qədər getdi, çatdı. Prezident göstəriş verdi, əmr verdi ki, bu işi açın. Bu işi açın deyəndə adamın ölüsünü gətirdilər, o uşağın meydini gətirdilər, qoydular. O da neçə gün əvvəldən olan meyiddir. Gətirdilər, qoydular bir divarın arxasına. Orada da yandırdılar, bu adam da zavallı bir adam gördü, yəni orada ilkin yox. Məhməd Hüseyin olsaydı, gəlsəydi, yaxınlaşsaydı ora, onu həbs eləyəcəkdilər. Və dəfələrlə də həmin yerdə müamalı maşınlar hərəkət edib, kəndin cəmatı dəfələrlə bunu deyib. Yəni bunun üzəri açılmayacaqdı bu cinayətin üzəri. Sadəcə prezident göstəriş verdiyi üçün ki, bu məsələnin üzərinə açın. Bir nəfər qurbanlıq lazım idi. Qurbanlıq da İlkin Süleymanov oldu. Gətirdilər. Siz təsəvvür edin ki, ailəyə deyirlər ki, siz istəmirsinizmi ki, əsl cinayətkarlar cəzasını alsın? Ailə deyir ki, mən bilmirəm, mən heç nə bilmirəm. Kimi tutublar, odur günahkar. Allah uzaq eləsin, hamının övladı var, deyilmi? Kim istəməz ki, əsl cinayətkarlar cəzasını alsın, Pənah bəy? Bu adamlar ağızlarından ifadə atırlar ki, bizə dövlət tutub da, dövlət həbs eləyib də, dövlət bilir də. Necə yəni dövlət bilir? Sizə dəfələrlə deyirlər ki, bu adam eləməyib, bu adam özü də özündən deyir ki, məsələn, mənə məcburi eləyiblər, mənə zor gücünə, o ilk günlər ona zorakılıq tədbiq olunubdur, İlkin Süleymanova. Ortada olan yeganə bunların əlində əsas İlkin Süleymanovun verdiyi ifadədir, ilkin ifadəsi. Və ona əsas gətirib adama 18 il və neçə 4 ilə yaxındır bu iş gedir. 4 ildir sübutlar, deməli ailə kriminalist olub. Hər şeyi araşdırır ailə, hazır gətirir, ekspert rəyini verir, hər bir iş görür ailə, hüquq mühafizə orqanlarının yerinə iş aparır. Və ortaya qoyulur, faktlar qoyulur ortaya və o faktlara baxmırıq, gözümüzü yumuruq. Yəni bu hadisə, bu əvvəla hər bir insan taliyyə əlbəttə ki, çox mühümdür, hər bir cinayət açısından aldı. Əsəl cinayətlərdə yoxdur. Bu iş Azərbaycanda məhkəmiyə, hüquq mühafizə orqanlarına istintaqa münasibətin test edən hadisələrdən biridir. İctimai rəy həqiqətən diqqətin çox ciddi bir məsələdir. Bir daha təkrar edirəm, mən mütəxəssis deyiləm, lakin tamamilə sizlə razıyam ki, bu cür məsələlər ortalıqda ola-ola, səsindən-səsindən. Bunlara aydın və inandırıcı cavabların verilməməsi ölkədə ədalətin, haqqın sarsılmazlığına olan məsələ ilə ödəmək əlaqədər də o baxımdan güman edirəm ki, bu məsələ bu mənada, yəni bir hüquq məsələsi artıq İctimai siyasi bir əhəmiyyət kəsb eləyir. Bir halda keçməm, bilmirdim ki, prezidentin mübarədə hansı tapşırığı olub. Mən elə gəlir ki, indiki bu vəziyyət, mən dünəndən sonraki bu ilkin rezonansları, bu reaksiyalara da tanış olduğum bəzilərinə, mən elə gəlir ki, məsələ ciddi bir nəzarətə götürülüb, bundan sonra da
hələ davam edən bir məsələdə bu həqiqət ortağa çıxmalıdır. Bu çox vacib bir məsələ. Və bu narazılıq bizim ümumiyyətlə indiki durumda, bizim beynəlxalq aləmdə nə qədər işlərimiz var ki, Ermənistanla hələ sülh müqaviləsi imzalanmayıb, hələ bilmirik nə necə olacaq. Bizim daxildə bu cür narazılıq yaratmaq kimin marağındadır? O maraqlıdır. O baxımdan deyirəm ki, Pənah bəy, məsələn, mən bu məhkəmə prosesindən sonra bir həqiqəti anladım ki, bunlar məhkəmə prosesinin içərisində siz də iştirak elədiniz Əvəz bəyin işində. Siz gördünüz ki, ittiham tərəfi ittihamı oxuyanda mikrofonlar susdu, mikrofon işləmədi. Biz dəfələrlə etirazımızı bildirdik ki, mikrofonlar işləsin, mikrofonlar işləmədi. Nə üçün? Çünki oxunan ittihamların hamısı saxtadır, yalandır. Yoxsa ki, mənim nə marağıma düşübdür, mən ittiham tərəfiyəm, deyilmi? Mən mikrofonu daha bərk qoyaram, daha bərk istəyərəm ki, bunu cəmaat eşitsin. O baxımdan fikirləşirəm ki, həqiqətən də bu necə deyirlər, buna nail olana qədər müxtəlif instansiyalara, orqanlara müraciət eləyəcəm ki, Əvəz Zeynalının məhkəməsi bizim texniki imkanlarımızla, öz texniki imkanlarımızla o cümlədən də etiraz eləmirik. Dövlət televiziyasından da, digər kanallardan da buyursunlar, gəlsinlər, amma canlı vermək şərti ilə həmin məhkəmənin içərisindən canlı yayımlansın məhkəmələr. Siz demirsiniz ki, məhkəmələr şəffaf olmalıdır, burada təmizlik işləri aparılmalıdır. Pənah bəy, əgər məhkəmələr içəridən canlı yayımlansa, əgər ictimaiyyət onu istədiyi şəkildə onu izləyə bilsə, özü qərar verər. Bəlkə həqiqətən də Əvəz Zeynalın cinayəti var. Şey, mən bilmirəm, o Əvəz bəyin vəkilləri asılış aparılması haqqında hansısa bir vəsadət qaldırdı mı? Yox, onunla bağlı bilirsiniz nə cürdür? Bunlar Avropa Şurasına Azərbaycan daxil olan zaman orada məhkəmələrin şəffaflığının qorunması naminə o cür maddələr var ki, audio, video, görüntülər çəkilməlidir. Amma bizdə nə cür eləyirlər? Bizdə deyirlər, elan eləyirlər ilk məhkəmədən ki, audio, vizual görüntülər götürülə bilər. Amma bunu kim eləyir? Bunu məhkəmənin özü eləyir. Pənah bəy, məhkəmə özü işinə mi nəzarət eləməlidir? Yoxsa məhkəmənin işinə kənar ictimaiyyət nəzarət eləməlidir? Bu necə ola bilər ki? Mən məsələn xatırlayıram, bir sıra məhkəmələrdə, hətta Rəhim Qaziyevin məhkəməsində icazə vermiş ki, o tərəf aparır. Hətta Qurban Məmmədovun məhkəməsində mən fikir verdim ki, VXS aparatlarla, o toy çəkirdilər həmin aparatlarla, VXS aparatlarla çəkilişə icazə verilibdir. Siz o vaxtları biz uduzduq ki, Pənah bəy, məhkəmələr qapalı keçirilməyə başladı. Nə mənada? Buna olmaz, ona olmaz, telefonları yoxlayırlar. Siz gördünüz ki, Əvəz Zeynalının məhkəməsində içəri girəndə insanları necə tək-tək yoxlayırdılar. Birində diktafon keçər. 2004-də bizim məhkəməmiz olub, onda da bizə icazə vermədilər. Onu deyirəm, həmin vaxtlardan nə vaxt ki qadağa qoyulubdur, icazə verilməyib. Niyə ki, bu adamlar cinayətkardırsa, cəmiyyət bilsin ki, cinayətkardır. Sizin nə marağınızdadır ki, prosessual məcəllədə aparıla bilər hakimin razılığı ilə müddəası var. Onu hakim, yəni tam... Onu zəhmət çəksinlər, icazə versinlər canlı yayımlara. Həqiqətən də. Canlı yayım biraz... Bizə də müraciət eləyəcək, Ədliyyə Nazirinə də müraciət eləyəcək. Niyə ki, axı nədən gizləndilər? Yox, canlı yayım hətta demək istəyir, mübahisələndirilə bilər, amma qanunda bu digər tərəfin müstəqil... Canlı nə üçün deyirəm canlı yayım? Çünki videoları biz bilirik, mən bu sistemdə artıq 30 ildir işləyirəm. Mən bilirəm ki, istənilən videonu nə cür montaj eləyib, nə cür quraşdırmaq olar. Yəni, yanlış informasiyanı ötürmək olar. Amma canlı yayım elədir ki, istədin istəmədin, canlını əlavə heç bir şey, montaj eləmək mümkün deyil, əlavə müdaxilə eləmək mümkün deyil. Buyurun, bir saat getmir, iki saat getmir, biz öz imkanlarımız hesabına bunu canlı yayımlayırıq. Və çox maraqlıdır ki, təkcə Əvəz Zeynalının məsələsi yox. Bir çox siyasi məsələlər var ki, siz demirsiniz ki, bunlar cinayətkardır, siz demirsiniz ki, tutmuşsunuz narkotik maddələrlə 400-500 nəfər, demirsiniz ki, cinayətkardır, demirsiniz ki, ittiham var əlimizdə, fakt var, sübut var. Buyurun, məhkəmələrdə həmin onları görsədin, biz də canlı yayımlayaq, cəmiyyət özü qiymət versin. Bəlkə həqiqətən də əmin adamlar cinayətkardır. Niyə məhkəmələrin tutaq ki, nüfuzuna, imicinə deyəcək o böyük zərbələri qəbul eləyirlər ki, o zərbəni biz qəbul eləyirik? Amma ki, biz onların o dırnaq içində ədalətli qərar veririk, insanları, günahsız insanları içəri atırlar, 5-3 məmuru qoruyurlar, 5-3 məmurun siyasi sifarişini həyata keçirirlər. Yəni, biz buna çalışmalıyıq, mətbuat olaraq çalışmalıyıq, dövlətimizi seviriksə çalışmalıyıq, Pənah bəy. Sabahlar, bu dövlət 5-3 məmurdan ibarət deyil ki.
Değil mi? Yok, çok ciddi. Biz adeten sizinle olan verilişlerde de siyasi reformlardan danışırız. Tabii ki göründüğü, açık aydın görünür. Son 10 illerde bir neçə qanun qəbul olunub bu hüquq mühafizə orqanları sahəsinə əlaqədar. Düzdür, əvvəllər qanun ya Avropanın, ya Rus dilindən hətta çevrilir, tərcümə olunur. Onun sonra da mütərəqqi olan hissələri bu və digər tərcümdə bir növ başlanır o demək düzəldilməyə artıq mənafiyyənin, bu, məsəl üçün deyək ki, indikanda ittiham olunan tərəfin zərərinə və ya tutulmuş şəxsin zərərinə. Mən bir maraqlı bir detala toxunum. Mən Milli Məclisin üzvü olanda o vaxt bu təcridxanalar haqqında təqsirləndirilən şəxslərin saxlandığı təcridxanalar haqqında bir qanun qəbul olundurdu. Və mən o qanunun üzərində xeyli işlədim özüm şəxsən. Milli Məclisin aparatı tərəfindən hazırlanırdı. Və sonradan amma o qanun çox belə, o öz dövrü üçün çox mütərəqqi bir qəbul olmuş. Amma sonra mən baxdım, nə qədər onun üzərinə əlavə və düzəlişlər edilib, müxtəlif oradakı o mütərəqqi ola bilər. İnsanların ədalət mühakiməsinin obyektivliyi üçün lazım olan bir sıra müddəaları dəyişdirdilər. Və maraqlı olan bilirsiniz nədir, Pənah bəy? İndi hakimiyyətdədirlər. Onlara elə gəlir ki, onların o cür o qanunları, necə deyərlər, düzəliş, əlavə altında, adı altında öz maraqlarına xidmət edəcək şəkilə salmaqları sabah özlərinə işləməyəcək. Çox maraqlıdır ki, bu günlərsən, tutaq ki, hansısa vəzifəni daşıyırsan, sabahlar o vəzifədən düşəcəksən. Həmin qanunlar, sizin o təsdiq etdiyiniz, imza atdığınız, düzəliş etdiyiniz qanunlar sizin özünüzə qarşı çevriləcək. Amma yəni, onu sən gözləmək olmaz. Görün, nə qədər insan onun əziyyətini, ağrısını çəkir. Və vəziyyət də o qədər kəskindir ki, narazılıqlar artır, hiss eləmirlər sanki. Onlara elə gəlir ki, Azərbaycan əhalisi mollarda olan, nə bilim, hansısa restoranlarda yeyib içən əhalidən ibarətdir. Elə deyil. Onun yolu da, bax, yenə gəlirik indi bu zəhərmərə qalmış siyasətimizinə. Yəni, ölkədə həqiqətən ciddi siyasi dəyişikliklər olmalıdır ki, insanlarımız bunu bilsin. O qanunların həm doğru düzgün, demək, hazırlanmasıdır, qəbul olunmasıdır. Həm o qanunların bu cür yuxarıda qeyd elədiyimiz şəkildə sonradan digər, bu və digər orqanların xeyrinə əlavə və düzəlişlərin edilməsinin qarşısının olması və ən vacibi isə onların icrasına nəzarət olunması üçün bizdə ciddi seçkilərlə, obyektiv seçkilərlə olmuş qarşılıqlı ictimai nəzarət mexanizmlərinin mövcud olduğu bir dövlət sisteminə ehtiyacımız var. Və bunun da içərisində şübhəsiz ki, ilk növbədə əlbəttə ki, gələnlərdən biri də parlamentdir. O baxımdan mən yuxarıda ilə başlayanda dedim, bu il böyük ehtimalla yəni yenidən o söhbətlər üzə çıxıbdır. Referendumun, konstitusion dəyişikliklər barədə, referendumun keçiriləcəyi barədə söhbət gedir. Hətta bu fövqəladə sessiyaya çağırılacaq. Aslında büdcə əlavə və düzəlişlərinə əlaqədar keçirilir bu fövqəladə sessiyalar. Hətta ola bilsin ki, bu il yayda, yəni tətil dövründə də belə bir referendumun keçiriləcəyi barədə söhbətlər yayılıbdır sentyabrda. Güya onun üçün indi qəbul olunmalıdır o qərar. Mənimlə gəlir ki, bu məsələlərə ciddi bir şəkildə, aktiv bir şəkildə qoşulmaq lazımdır. Və yeri gəlmiş yəni. İnsanların fəallığı, biz deyirik bəzən insanlar deyəndə ki, bizim fəallığımız heç nə həll etmir. Bax, bu yuxarıda sadaladığımız o məhkəmə prosesində ki, o kəndin əhalisi, sakinlər, qohumları çox ciddi bir şəkildə fəallıq edirlər. Və görürsünüz, o məsələ nə qədər gündəmə gəlibdir. Doğru, düzdür. Hələlik ki, 18 illik hökmün qarşısını almadı. Amma mən elə düşünürəm ki, həqiqətən o insan günahsızdırsa, mən açıqçası deyim. Yəni, mənim hər halda bu cürdən ifadə eləməyə doğru sayıram özüm üçün. Təbii ki, sizin də öz hüququzdur. Hansı şəkildə ifadə eləyəsiniz qənaətinizi. Mənə elə gəlir ki, o əvvəl-axır özünün nəticəsini verəcək. Bu tərtər məsələsi işində gördünüz. Biz nə gördük tərdər işində, Pənah bəy? Cəza kimlər aldı? Hər halda bu iş gedir, proses dayanmıyordur. Başınıza dönmür, əmir verən qalıq kənarda icraçına əbsələdilər. O işin bir tərəfidir. Yəni, demək istəyirəm ki, insanlar fəallıq olanda, bu haqq və ədalətsizliyə dözməyəndə və məsələn, yeri gələndə ki, seçki keçirilir, gedib heç olmasa o qutuda səsi, hətta o saxlaşırsalar da, o gedir amma özünün orada lazım bildiyi səsi verəndə və yaxud onu o sadalayan insanlar tamamilə haqlı bir söz dediniz, yeri gəlmiş yəni, mənim en sayda, o cümlədən özümüzün də rastlaşdığımız öz təcrübəmizdə rastlaşdığı məsələ var ki, bugün bir sıra hallarda o da bir ilahi ədalətdir. Sənin, deyək ki, kimlərisə əzmək, kimlərə qarşı haqsızlıq eləmək, yəni nəsə oradan qrup ya vəzifə marağına amilə elədiyin üzrə işte gəlib sənin başında çatdırır. İnanın, bu
tək Azərbaycanda yox, bütün dünyada belə çoxlu dəfə rastlaşdırılan bir məsələdir. O baxımı bayaq ki, siz ifadə elədiniz yuxarıda. Demək istəyirəm ki, fəallıq eləməsəz, o məşhur bir ifadə verir ki, sənin qonşunun qapının döyəndə çıxıb ona baxmasan, sənin də gəlib qapı vaxtında döyüləcək. İndi həmin şeydir. Bax, ona görə də fəallıq eləmək, vətəndaş fəallıq eləmək, ictimai fəallıq eləmək və yeri gələndə siyasi fəallıq eləmək bunun çarəsi buradan keçir. Biz siz necədir? Pənah Bey, illərlə artıq uzun illərdir ki, məsələn, danışan dilləri kəsiblər, fəallıq eləyən insanları müxtəlif yollarla susturublar. Siz təsəvvür edin ki, biz azmı rast gəldik ki, məsələn, adamların şəxsi həyatı ilə bağlı şantaj elədilər adamları susmaq üçün. Polislər, elə adamlar var, ziyalı adamlar, polislər onları nə vəziyyətə saldılar? Mitinglərdə, aksiyalarda nə vəziyyətə qoydular və onlar haqqında necə mənfi imic yaradırdılar. Və bunları biz yaşamışıq, Pənah bəy. Biz uşaq deyirik ki, biz dünənləri gəlməmişik ki, ya mən mətbuata, ya siz siyasətə. Yox, adı xalqın. Yəni biz bunların hamısını görə-görə gəlmişik. Xalqın və vətəndaşın özünün görəcəyi iş var. Bu işi boynuna götürmüş, bu missiyanı boynuna götürmüş adamların şəxsiyyət zadı yoxdur. Qoymalı ki, bu məsələdə sizlə bir eləyim. Məsələn, o şəxslər ki, bu məsələdə o missiyanı götürüblər boynuna, gələk onu başa düşsünlər ki, artıq onlara olan münasibət, o cümlədən ədalətsiz və qanunsuz, ədalətsiz yox, o cümlədən qanunsuz münasibət də, çünki sən elə bir sahəyə girmişsən, elə bir yükün altındasan, elə bir missiyanın çıxış edirsən, bunu deləmək lazımdır. Mən bunu belə, necə deyərlər, deməyi lazım bildim. O mənada, məsələn, siyasətçilərin şəxs həyatı olmur, mənim fikrimcə. Sən əgər publik fəaliyyətə keçdinsə, sən bilməlisən ki, sənin üzərində sənin qanunsuz, belə pis niyyət ilə, hətta belə insanlara qarşı və cəmiyyətdəki tiraniyanı artırmaq, nə bilim, haqsızlığı eləmək və s. motivasiyasına asılı olmayaraq, gələk onu biləsin. O baxımdan o məsələdə diqqətli olmaq lazımdır, amma sizlə tamamilə belə haqlı şəkildə ifadə edirsiniz, bir daha təşkil edirəm. Dilləri də kəsilibdir, insanlar da susdurulubdir və bugün də o proseslər davam edir. Amma hətta bir adam da qalsa belə, bunu mən özümə də aid edirəm, amma belə çıxması ki, biz özümüz mövzu edirik insanlara, yəni bu özümüzə də aiddir, hamıya aiddir, siyasətçilərə də aiddir və xüsusən elə birinci növbədə publik insanlara aiddir ki, gərək yəni o yorulmayaq və necə deyirlər, bu proses istəyək, yoxsa eyni o haqsız əməllər, hərəkətlər hər bir adamın başında çatlayacaq. Pənah bəy, bir şey də etirazımı bildirmək istəyirəm. Məsələn, bizdə siyasi məhbuslar var da, müxtəlif maddələrlə onlar haqqında cinayət işi qaldırılır. Mən onun əleyhinəyəm, həqiqətən. Siz əgər, tutaq ki, mən yenə də Əvəz Zeynalı nə üçün deyirəm, onun adından danışa bilərəm deyə onun adını tez-tez çəkirəm. Yəni, digərlərinə də aiddir. Əvəz Zeynalının danışmağını istəmirsinizsə, elə bir maddə qoyun cinayət məcəlləsində. Deyin ki, filan-filan-filan məsələlərə görə danışan adamlar cinayət məsuliyyətindən cəlb edilir. Və maddələri qoyun ki, filan qədər danışırsa, yarım saat danışırsa, 2 il müddətinə azadlıqdan məhrum edilsin, 5 saat danışıbdırsa, 5 il azadlıqdan məhrum edilsin. Yoxsa ki, siz insanlara, ziyalı adamlara, tutaq ki, Əvəz Zeynalı, necə deyilir, oxumuş, ziyalı, savadlı adamdır. Siz o adama hər hansı bir rüşvət maddəsi ilə, dələduzluq maddəsi ilə, bayaqdan dələduzlardan danışırıq. 178-ci maddə. Görürsünüz, dillənən yoxdur. Ümumiyyətlə, ölkədə rüşvətxurlara, dələduzlara dillənən yoxdur. O əsl, o işin mahiyyəti ilə məşğul olan adamların heç birinə gözün üstə qaşın var deyən yoxdur. Amma bu cür adamlara, ziyalı adamlara siz həmin maddə ilə bağlı bir cinayət işi açırlar. Sonra həmin o cinayət işində prokuratura böyük bir baş prokurorluq, böyük bir açıqlama verir. Şübhəli bilinir. Deməli, məhkəmə prosesi zamanında mən PR-ı çox gözəl bilirəm. Qara PR-ın işlənməyini də çox gözəl bilirəm ki, necə insanların şüuruna işlədilir. Kiçik bir informasiya verirlər. Məsələn, Əvəz Zeynalının iyunun 9-unda saat 14:00-da Ağır Cinayətlər Məhkəməsində məhkəməsi olacaq. Yeri gəlmişkən olacaq. Elə o anonsu da verdim. Ardınca yazırlar. Əvəz Zeynalı filan vaxtı, filan maddə ilə, filan, deməli, prokuraturanın qoyduğu həmin o teksti, həmin o məzmunu yerləşdirirlər olduğu kimi saytlar. Həmin o hakimiyyətin troll şəbəkəsinə aid olan saytları yəni, yerləşdirirlər. Və adam haqqında qara PR işləyirlər. Mənə xanım, insanların böyük bir hissəsində o cür, o siz... Mən başa düşürəm. Ola bilsin, Əvəz Zeynalı tanıyıram. Məsələn, mən nə qədər insanlarla... Amma yaxşı olmazmı ki, Əvəz Zeynalı, əgər öz elədiyi əmələ görə
həbs olunsun, cinayet məsuliyyəti daşısın. Olmaz mı? Ümumiyyətlə, indi bu realda... Elədiyi işə görə yox. Elədiyi, çox üzr istəyirəm yeri gəlmişkən. Rasim Məmmədov var, o Əvəz Zeynalının üzünə, o necə deyirlər, yalan ifadə verməyə məcbur edildi ki, necə Elşin Sadıqla edilmişdi. Ona məcbur edildi ki, sənin işində biraz yüngülləşdirici iş olacaq da. Yəni, bilməm, 12 il, 15 il ona iş oxudular. Və o da çıxdı, danışdı, ona baxmayaraq, ona 12 il deyəsən, iş azadlıqdan məhrum etdilər onu. Və maraqlı nədir? Biz həmin o yeri gəlmişkən onu da deyim ki, dəfələrlə mən bu efirdən demişəm ki, əgər Rasim Məmmədov həqiqətən də o dedikləri kimi ki var idi, Əvəz Zeynalı 15 ildə onun ailəsini təhdid, şantaj eləyirdi, qurşaqdan aşağı vururdu. O zaman necə ki, Reaksiya TV və Laf TV-ni o vermişdi məhkəməyə və Xural TV-ni də verəydi. Xural TV-ni fakt olaraq məhkəməyə verməyib, müraciət eləməyib. O baxımdan dedikləri yalan və saxtadır. Maraqlıdır ki, bugün olan informasiya görə hara oranı verib apellyasiya məhkəməsi? Apellyasiya məhkəməsi Rasim Məmmədovun cəza müddətini azaldıb. Bilirsiniz nə qədər? 3 ay. Bu adama gülmək deməkdir. Bilirsiniz Fənat bəy? Ki, yəni biz sənə söz vermişdik, sən də tələb eləyirsən bizdən. Allah, bu 3 ayı götür, get. Və insanları tək-tək bu cür yollara çəkməklə deyir ki, nə qədər cinayət törədirsən, törəd. Amma vaxt gələcək, zaman gələcək, sənin ipin bizim əlimizdədir. Nə istəyirik, onu da eləyəcək. Və çox, necə deyərlər, ağrıcı bir haldır ki, buna cəmiyyətin bəzi nümayəndələri də qoşulur. Mən indi təxminən 5-10 dəqiqədən sonra bizim bir qonağımız gələcək. O Cəlilabadda blogerdir Rəşad və ona nə cür həmin o Cəlilabadda üzünə qoymağa adamlar var ki, onu biz yayımlamışıq videolarını və adamlar onun üzünə dayanırlar ki, biz sənə 500 manat vermişik, biri deyir, nə bilim, malımı, inəyimi satıb vermişəm və məqsəd onu şərliyib tutmaqdır. Ona görə o baxımdan deyirəm ki, insanlara əməlinə görə cinayət məsuliyyətinə cəlb edin. Bu cür cəlb etməyin. Fənat bəy, bir axırıncı olaraq deməli, bir məlumat var. Bəxtiyar Hacıyevin Bakı şəhərində yaşadığı evdə, Gəncə şəhərində olan ata evlərində, qardaşının evində, Bəxtiyarın və dostlarının evində və avtomobilində axtarış götürmə istintaq hərəkətləri aparılır, hətta telefonları da əllərindən alınır. Yəni, Bəxtiyar Hacıyev içəridədir. Və bu içəridə ola-ola sizin əlinizdə kifayət qədər, yetərli qədər sübutlar, dəlillər varsa ki, bu artıq içəridədir, deyilmi? Yenidən bu axtarışı nə üçün aparırsınız? Yox, indi artıq o istintaqın... Nə üçün? Yəni, onun o hansı ki maddələrlə həbs olunmuşdu, bəxtəyə bir ay verilmişlərdir, bir ay azadlıqdan... Mənə elə yəkər halda bir yaqın ki, izahat verilər. İndi prinsip etibarilə apara bilməz biz deyənmərik. Mən inanmıram ki, Bəxtiyar Hacıyevin evindən tank tapılsın. Nə bilim, mina tapılsın, qumbara tapılsın, dron tapılsın, hətta drona belə inanmıram. Yəni, o baxımdan fikirləşirsən ki də, ən azından bu adamlar açıq-açıq... Prosesiyal hərəkətlər ayrı. Amma mənimlə gəlir ki, ümumiyyətlə, təhqiqat aparsınlar da, bizim tutulanda da evlərimizdə dərflərin axtarışı olubdur. Bir şey də çıxmayıbdır. Evlərimizdə tutulan kimi axtarışı olunur da. Olunur, sonra da qalır. Sonradan üstündən, yəni, nə bilim, 6-7 ay keçəndən sözün sonra... Sözün də olsa, əlbəttə ki, yəni, bir qəribədir, bu, mən sizinlə razıyam ki. Bu qəribədə o hər halda aparılır, aparsınlar. Yəni, mən ona qarşı etiraz eləməyən bir... Bilirsiniz nə üçün narahatçılıq nə yaradır? Bəxtiyar Hacıyevlə bağlı yeni maddələr qoyacaqlar. Onun üçün bir əsas lazımdır. Bunların əlində nəsə olmalıdır. İnanın ki, mən Əvəz bəyin işində gördüm. Havadan, sudan bir şey qayırıb düzürlər, qoşurlar və ortaya cinayət məsuliyyətinə cəlb edilmək üçün əsas kimi qoyurlar ortaya və oradan da istifadə edirlər. Və ağrıcı hal budur. Hələ də maraqlıdır. 5-6 ay sonra bu axtarış məsələsi. Yəqin hər halda onun vəkilləri var və digər onu aydınlıq gətirirlər. Çünki o cür hərəkətlər vəkilsiz edilmir. Və bunu nəylə o əsaslandırılıb, bunun necə o qərar necə çıxarılıb və s. bu sadə deyil. Yəni insanların evində, maşında və s. xüsusən hələ bu konkret tutulmamış cinayət işində də sübut olmayan adamlara münasibətdə bu cür prosesual hərəkətlərin edilməsi ciddi məsələlərdir. Mənə gəlir ki, bu barədə açıqlama yəqin kimi veriləcək. Görək, nə açıqlama versələr biz də tamaşaçılarımıza çatdırarıq. Bu günləri Vahid Əhmədov çox maraqlı bir deməli Milli Məclisdə çıxış eləyibdi və əmək haqqı və pensiyalarla bağlı çağırış eləyibdi. Bildiribdir ki, orta aylıq maaş müəyyən qədər artırılıb, amma elə sahələr var ki, insanlar inflyasiyanın qarşısını almaq imkanında deyil.
Və Əhmədov qiymət artımı və inflyasiyanı nəzərə alaraq əmək haqqı və pensiyaların artımı ilə bağlı addımlar atmağı zəruri sayır. Pənah bəy, bu görünən deyilmi ki? Bu Vahid müəllim çox belə bu sahədə yüksək səviyyəli bizim iqtisadçılarımızdan biridir və Milli Məclisdə də xeyli müddətdir. Məhz İqtisadiyyat Komitəsinin üzvüdür. Xeyli də ictimai nüfuza malikdir. Bu son dövrdə ona qarşı aparılan hər halda elə həbs olunmasa da siyasi repressiv xarakter təsirlədi, ictimaiyyət belə qarışladı. Linç və Vahid müəllimin bir qədər də Vahid müəllimi susturmaq aksiyası kimi göründü. Hər halda mənli gəlir ki, kifayət qədər ciddi məsələyə toxunulubdur. Həqiqətən də inflyasiya, bahalaşma başqa cür bir adında deyək insanların və günü gündən əsasən nə dünyada, nə regionda, nə Azərbaycandakı məsələlərlə bağlı olmayan bir bahalaşma biz müşahidə edirik. Özü hər sahədə yeni-yeni vergilər icad olunur, məsələn, və yaxud insanlardan, mən bu yaxınlarda bu son dövrdə ən çox müzakirə olunan məsələlərdən biri gətirilən avtomobillərə utilizasiyası üçün əvvəlcədən yeni bir haqq alınmasıdır. İlindən asılı olaraq 700 manatdan 60 deyil, 400 manata qədər əlavə bir vergi qoyulur. Düzdür, bunun mütəxəssislərin bəziləri belə izah elədi ki, bu elektromobilləri hansısa bir əlavə dəyər vergisində yoxsa başqa rüsumlarda güya güzəş götürülüb, Azərbaycanda onsuz da elektromobil çox az gətirilir. Amma əsas gətirilən bu işlənmiş ikinci əldən olan məhsullardır. Bir daha təşkil edirəm, belə görünür ki, bax bu şəkildə, belə bir vəziyyətdə, indi biz inflyasiyadan danışırıq, sünü şəkildə bu qiymətləri, həm də bu vasitənin artırılması, təkcə monopoliya yox, həm də vergi və rüsumların artırılması, vasitəli qiymətlərin artması təbii ki, inflyasiyanı dəhşətli bir həddə çatdırır. O baxımdan şübhəsiz ki, indi mən tanış deyiləm hələ Vahid müəllimin çıxışı ilə, söhbət pensiyaların, əmək haqlarının, təqaüdlərin, şübhəsiz ki, heç olmasa indiki status-quo-nu qoruyub saxlamağa imkan verən dərəcədə bir. Bizim hakimiyyət çox sevir, bu idarə olunan, məsələn, demokratiya, idarə olunan müəyyən prosesləri ümumiyyətlə konseptual şəkildə oradan çıxış edilir. Heç olmasa bu inflyasiyanı bir idarə eləsinlər. Bağlaşmalı da bir idarə olunsun. Ola bilməz axı, sən məsələn siyasətin idarə olunması sayəsində istinad eləyəsən, amma milyonlarla insanın həyatı ilə bağlı olan bağlaşma məsələlərinə, deyək ki, bunun idarə olunması istinamətində ciddi bir iş görülməsin. Həqiqətən çox ciddi, adi bir mənim, yenə deyəcəm, bugün olsa da biz tamam fərqli bir məsələlərdən danışdıq. 6 matlıq şampun 12 mat aldım mən. Bəli, 2 qat, 3 qat. Bəli, 2 qat, 3 qat. Bu 20% artar, 30% artar. Tənah bəy, təsəvvür eləyin ki, benzin qiymətini qaldırırlar və bunu da onunla izah eləyirlər ki, tutaq ki, dolların, necə deyərlər, o valyuta məsələsində bunlar elə bil ki, süni şəkildə valyutanı eyni dərəcədə saxlayıblar, 1 manat 70 köpük. Və bütün bunlara baxmayaraq, benzin qalxırsa, Pənah bəy, hər şey benzinə bağlıdır. Maraqlıdır ki, biz neft-qaz ölkəsiyik də, qurbanınız olun, başınıza dönüm. Necə ola bilər ki, mən neft-qaz ölkəsində yaşayım, mən benzini od qiymətinə alım. Başqa bir ölkədə mi bu ayırır? Məsələn, də nefti ayırırlar benzin şəklinə. Bizdə neft ayırma zavodları yoxdur mu, Pənah bəy? Yox, və illərlə Sovet dövlətini təmin etməmişik mi? İndi bir balaca Azərbaycanı biz təmin edə bilmirik. Yəni, o bir sistem halıdır. Təkcə birincin vasitəsini idarə eləmək olmaz, açıqsa sizə deyim. Əgər mənim fikrimi rəyim bilmək istəyirsinizsə, ucuz olsun. Minimal bazar təbii ki, şübhəsiz, bax, idarə olunan bazar münasibətləri sistemi ilə bu məsələlərə müdaxiləsində dövlətin təbii ki, ehtiyac var. Tam belə sərbəst bir bazar məsələsi, münasibətləri mümkün olan bir hadisə deyil. Amma insanlar da onu düşünür ki, bir daha təkərlər, bu bağlaşmanın və s. obyektiv səbəblər olanda bəziləri bunu bir təhriz izah edib qəbul edə bilir. Amma bunun bir çox subyektiv səbəbləri var ki, bu bağlaşma ayrı-ayrı banklardır, ayrı-ayrı böyük şirkətlərdir, ixal-ixrazla məşğul olan monopoliyalardır. Bu, bunların gəlirləri azalmasın deyə sanki idarə olunur əks istiqamətdə. Əksəriyyətin, əhalinin əksəriyyətinin zərərinə bir şəkildə idarə olunur. O baxımdan bir daha təkrar edilən bu həqiqətən fəlakətli bir həddə gəlib çatıbdır bu bağlaşma məsələsi. Bunun təkcə maaşların və pensiyaların artırılması məsələsi də deyil. Bir sıra ölkələrdə bu cür məsələlərdə Məlahət xanım müəyyən bir təcrübə var. Biz çoxdan, mən xatırlayıram, xeyli müddətdir, belə bir çətin bir dönəmdən ki, biz keçirik. Bəzi, demək, müəyyən bir səbətin tərtib olunmasına, hazırlanmasına ehtiyac var ki, ən azı halinin
az təminatlı hissəsində mümkün qədər az zərər çəksin. Onun minimal, yəni zəruri həyatını, yaşamını təmin edən bir situasiya olsun, qalsın deyə birbaşa müdaxilələrə ehtiyac var. Bəzi ölkələrdə bir daha təkrar olan var. Bu, bələdiyyələr vasitəsilə və yaxud yerli hakimiyyətlər vasitəsilə ayrı-ayrı demək, satışların təşkilidir. Yəni, zəruri gündəlik tələbat mallarının verilməsi. Türkiyədə, məsələn, bələdiyyə mağazaları var. Orada ucuz qiymətə çörək, ət və s. almaq demək, verilir əhalinin müəyyən bir hissəsinə. Kütləvi şəkildə bir daha təkrar edilən bu əhalinin həm yaşlı, həm də az yaşlı hissəsi üçün müəyyən güzəştlər sisteminin hazırlanmasıdır. Bütün bu prosesin bizim demografik potensialımıza demək, zərər verməməsi üçün bu uşaqlara olan müavinətlərin tətbiqi prinsipinin hazırlanıb demək, praktikovat olunmasıdır. Yəni sistem xarakterli bir sıra demək, məsələlərin həyata keçirilməsinə ehtiyac var. Bula səslənibdir bir çoxu, adi dildə, sadə dildə, mən də istədim ki, toxunam, ən ümumi məsələlərinə toxunam, amma şübhəsiz ki, müasir indiki iqtisadi o demək, bilgilər, biliklər səviyyəsində də müəyyən modellər var ki, onların da üzərində işləmək olar. Sözün doğrusu, bizim son dövrdə istər prezidentin çıxışında, istər ayrı-ayrı nazirlərin və s. çıxışında ümumi şəkildə, yəni müəyyən tendensiyalar göstərilir və yaxud müəyyən konsepsiyalar rəyə sürülür. Amma realizasiya gələndə və icraya gələndə tamamilə əks bir mənzərənin müşahidəsini görürük. Yenə qayıdıram ora. Çünki bu bir hakimiyyətlə olmaz. Hakimiyyətin yalnız bir qolu vasitəsilə bu düzələ bilməz. Şübhəsiz ki, bizdə o hakimiyyət qollarının hamısına, bayaqdan danışdığımız məhkəmə olsun, çox vacibdir də, parlament hakimiyyəti olsun və nəhayət icra hakimiyyəti sisteminin harmonik bir şəkildə, bir-birinə qarşılıqlı nəzarəti şəklində bir fəaliyyət göstərən bir dövlət üsul idarəsi yarada bilməsək, bu məsələlər demək düzəlməyəcək. Və mən o məsələni də qeyd edəyim. Deməli, deputat Tahir Kərimli maraqlı bir ifadə işlədib ki, biz hələ indiyənə qədər görmədik ki, tarif şurası hansısa qiyməti aşağı salsın. Hər zaman yuxarı qaldırdı tarif şurasının, necə deyərlər, bir pərdədir sanki, onun arxasında gizlənirlər və müəyyən işlərdə görürlər. Dövlət əslində o dövlət, o hakimiyyətdir, yəni söhbət, adın şura olsun, nə olur olsun, orada bilirsin, nazirlərin müavinləridir, nazirlərdir və s. və umumi qərarda siyasi qərar qəbul olunur, bu hamıya aydın. Mən bilmirəm, indi Tahir Kərim nə təklif edib? Konkret. Heç bir övrünə təklif edə bilər ki? Yox, yaxşı bir təklif olmuşdur Tahir Kərimli bu Çinə it əti eksport edir. Valla, yenə danışan odur deputatların içində. Bir-iki nəfərdən, valla, insafən də onun haqqına girməyək. Məsələn, çıxışları həqiqətən də, necə deyirək, xalqın ürəyindən deyir. Mən demirəm ki, məsələn, çox qlobal məsələlər var ki, Tahir Kərimli nə üçün onlara toxunmur, elə xalqla bağlı. Amma yenə az-çox adam danışır, yəni onun da haqqına girməyək. Doğru. Və Çinə it əgər istehsal eləmək, necə deyirlər, ixrac eləmək istəyirlərsə, olar. Yeri gəlmişkən, mən sizə deyim, azalıb diplər. Bir-iki ilə əvvəl çox idi həqiqətən, həyətlərdə yəni baxımsız, amma indi xeyl azalıbdır, deyilənə görə hadisə bir məyəz. Həqiqətən o bizneslə məşğul olanlar var, deyirsiniz? Yox, mənim bir tanıdığım insanlardan biri, bu psixoloq alıb bundan hansısa bir arayış verməliymiş. Və sual verib, psixolog ki, bəs nöş gəlmişsən, yəni buna sual verir. Deyim, mən it olmaq istəyirəm. Həki, niyə it olmaq istəyirsən? Deyir, işitdiyimə görə bu itlərə xeyli pul ayrılıb. Bəli. Mənim pensiyam ondan azdır. Bəli, çox təəssüf. Təqaüdüm. Çox təəssüf. Həqiqətən bu it saxlanılan yerlər ki var, orada onlara ayrı-ayrı ayrılan demək o vəsait ki var. O vəsait o deyən adamın təqaüdündən, yəni. Çox olub, deyib, el olsa mənə də onu verərlər. Kiçik dostumuz da nədir, belə bir layihə var, ona həqiqətən də şeylər, ətəti saxlama, sıxılacaq yerlərə kimi. Yəni, adam biraz görür ki, bu zarafa deyirəm, amma həm də adam ağır gəlir və acı gəlir ki, yəni belə bir vəziyyətə gərək gəlir. Çox acı gəlir və çox təəssüf ki, biz belə şeylərlə də rastlaşırıq. Çox sağ olun, Pənah bəy. Təşəkkür edirəm. Siz sağ olun.
Müsahibimiz Azərbaycan Xalq Partiyasının sədri Sabiq Başnazir Pənah Hüseynlə gündəm müzakirə etməyə çalışdıq. Xatırladım ki, verilişimiz ərəfəsində səsləndirilən məlumatlar haqqında daha ətraflı xural.com saytından öyrənə bilərsiniz. Xuralın TikTok, Facebook, Instagram, Telegram səhifələrini Xural TV-nin YouTube kanalında izləməyi, bəyəni paylaşmağı unutmayın. Təxminən 50 dəqiqədən sonra yenidən efirdə olacaq. Bizi izləməyə davam edin ki, vaxtınız və vaxtımız hədər getməsin. Sağ olun.